Ya Allah'ın adı, ehtiram oğlun Ahid, qaddan alım səni. Natar sənə, nə şirin sənə, hazırsan, buyur söz səndə. Ağranı belə çalırlar, buna bax, bunun bir boyuna, pıxınına, bunun bir əlində sümük də yox deyə, buna bax, hamısı qırdaqdır. Budur bax, Allah can sağlığı versin. Nait bala, qadan alaram, öpürəm səni, çox sağ ol, gözəl ifadə. Axsaq qal, nə sənətkar kimi, nə valideyn kimi. Sadəcə olaraq bir dinləyici kimi, də bir qıraqdan sözünü denəm. Yəni, elə bir məktəbdir. Elə şey demək olmaz abi. O, qadan olaram. Yəni, mən indi bir sənətkar kimi, bir valideyn kimi nəyə, onları qoyuram burağa. Yəni, bir dinləyici kimi. Zərbələr yerində. Bəli, müəllimin əziyyətidir. Qadan olaram. İndi müəllim bir eləyirsə, tələbə onu iki eləyib, müəllimə qaytarır. Söhbət ondan gedir. Allah canını istəyir. Allah var eləsin sənə. Gün o gün olsun ki, böyük qardaşı qəbul olsun. İnşallah. Hə, gələt bir sözümüz deyək. Allah qoysa. Allah qoysa. Nait bana sağ ol, qadan alaram, öpürəm səni. Eləniz müəllimin yaşayış yeri Gəncə şəhəri, iş yerimizdə əmilçilər, Mədəniyyət sarayının qapısı, xalqın balalarının üzünə çıxdı. Biz hazırıq, qəbul eləyək. Nəyi biliriksə də? Təbii. Sən tələbə qadan alam, onda bir şütmə qazağı götürsün. Sağlar, sağ sənki olsun, solunam. Yaşdan ağaranı bax belə ifa eləyirlər. Varsa da çıxsın görək. Allah bol eləsin. Allah bol eləsin. Mən nə deyirəm ki? Milyonlarla olsun, amma bugünkü gündə görmürəm mən. Bax bu yaşda bax beləsin nahit bola kimi. Sağ ol nahit bola, qadan alaram, gözəl ifa.